Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində atəşkəs rejiminin pozulması xarici mətbuatda adı müzakirə mövzusuna çevrilib. Türkiyənin Haber Global telekanalı həmin istiqamətdə gedən döyüşlər və hər iki tərəfin itki verməsi haqqında sujet hazırlayıb. Sujetdə ümumiyyətlə iki ölkə arasında Konfliktin tarixindən Ermənistan tərəfinin Azərbaycan torpaqlarını illərdir işğal altında saxlamasından söz açılıb. Həmin sujeti təqdim edirik.